مقصدمان روستای موسابلاغی، روستایی با 400 نفر جمعیت در 50 کیلومتری میانه که مدت هاست آب ندارد. سلامت خانم. علیکم السلام. الان یاخسدی؟ ساق اولم. Ayana gitsin. Çaya gedirəm da, əsir olmuş, su gətirəm. Özdə suuz yoxdur. Yox, su var deydi, mənə abala. Su yoxdur. Əsir olmuş. Ölə-ölə gedib gəlirəm, müddə yaralıyıb əvvəl-fəzi gücdən gedib gəlirəm. Açıqam, hardan gəlirsən? Çaydan. Qapaşıq yurdun? Bəli. Özdə niyə yumsan? Bizdə valla, çətdə su yoxdur da. Suuz yoxdur. Yox, nə dehiyar yetişir, nə şuura yetişir, heç biri. Əslən, bu cür bayramdan da bir yana suyumuz yoxdur, əs bu cür qaracına qalmışıq da. Gedirsiniz bu soğuqda çaylaqdan su gəlir. Ələn görürsünüz də, əllərimiz doğur, tanı yapışır teşləri. مردمانی که برای تهیه آب روزانه 2 کیلومتر پیاده راه می روند. سلاله هره پارسن نیلی سن بلاله؟ بلاله ده پارقی چیرک اونان. هم چی سو بله، قاو یورخ بله. اهل ایخلان یوخه دوارا ویرمیرک، دوار گلی برد چیر. سو اپارسوز؟ بله. بردان نیا؟ سوومز یوخده گلی بردان اپارده، چهتن گلی بردان اپارده. Suğumuz yoxdur. Biz gəlir çaylara, səhər bəlkə özümüz zana var yedi. Müşkülümüz var. Fəqət suğumuzdan müşkülümüz vardı. Ondan sonra iştətdən. Məhsullardan gələn olubdur? Xeyr, səslən gələn olmayıb. Heç baş filan olmayıbdır. Gəlib deməyiblər, niyə geçsiz çaya, niyə suğuz gəlmir. Və əmma hekayət təlxi madəran bardar in rusta. Mən ki, buranın behvərziyəm. Burada 2 kilometr fasiləri vardı. Günlə gəlib aparırlar. Çox əziyyət çəkirlər. Hətta bizim burada ələn, əxirən də kullən, besab, xanımlar müşkülə qalır. Məxsusən zənanı bardar. 2 dənə ələn zamanı zudrəsimiz vardı. Burada olubdur. Siyudu həftə. Siyu həftə həftə. Və biri də ki, 28 həftədə uşağın saldı. Buna da mütəxəssislər demişdi. Besab, mama demişdi ki, sən 1 kilodan axır vəsail götürmə. Bizim 59 dənə ibtidai varımızdı, 13-15 dənə də rəhnəmayı varımızdı. Burada vaqən, əzləhazə su, biz çox müşrildik, çox vaqən müşrildik. Mən özüm buranın müdürüyəm, gündə deyərəm, burada bir dəbbə su gətirərlər. Su gətirərlər ki, niyə behdaşlıların ta, uşaq gedəndə dəşrüyə əliyinə su apara dəşrüyədə. Küllərimiz bilmem niyə həll eləmirlər, ona bir mətəl qalmışıq, bilmem bu cəryanda biz niyə bizi qutarmırlar, biz ona mətəl qalmış. Əhali Rusay Musabılağı şəhristanı miyanı nəzdik 1 saat həz ki, ab nədarənd. İntizar mirəvəd məsulan biyayənd və vəziyyət ab in rustara əz nəzdik bebinənd və bəray həll an təlaş konənd. Muhammed Zeynali xəbərqəzariyə təsnim, Rusay Musabılağı bəxşi mərkəzi şəhristanı miyanı.